Salam, hayatınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni həyat evlərimiz çıxır satışa. 2 mərtəbəli, 4 otaqlı. Bas hazırda yerləşir. Qubcalıdır. Mərkəzi yolla məsafəsi 50-60 metrdir. Hal-hazırda evdə son tamamlama işləri gedir. Gördüyünüz gibi çok güzel dizaynla dikilibdi. Hal-hazırda evde son tamamlanmış işler gedir. Ona göre biraz hayatta töküntü eşyalar var. Keçek evin içerisine. Evin mətbəxidir. Santar qovşağıdır. Səbələ bir otaq var. İkinci mərtəbədə siz 3 dənə yataq otağı yerləşir. Digər otaqda. Bu səbəb başlayır. Kanalımıza abunə olmağı unutmayın. Yeni mənzillərimiz, həyət evlərimiz çıxanda seçim edə bilərsiniz.